Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Magistral su xəttində baş vermiş qəza ilə əlaqədar mayın 16-sında axşam saatlarından başlayaraq mayın 17-si gün ərzində Abşeron rayonunun Qobu və Hökməli qəsəbələrinin bir hissəsinə içməli suyun verilməsində fasilə yaranacaq. Redaktorunuz xəbər verir ki, bu barədə Azərsu ASC məlumat yayıb. ASC narahatlıqla əlaqədar abonentlərdən üzr istəyir.